Hər kəsə salam, mən Murad. Bugünkü dərsimizdə də biz JavaScript dərslərimizə davam edirik və bugün sizlərlə biz JavaScript-də for döngüsünü öyrənəcəyik. Əgər xatırlayırsınızsa, bir neçə dərs əvvəl biz rekursiv proqramlaşdırma anlayışı ilə tanış olmuşduq və for bilmədiyimiz üçün function içərisində function çağıraraq süni bir döngü yaratmışdıq və həmin döngüdən də istifadə etmişdik. Bugün isə biz artıq for döngüsünü öyrənəcəyik və bizim o rekursiv proqramlaşdırmaya artıq o qədər də işimiz, ehtiyacımız qalmayacaq. Ancaq rekursiv proqramlaşdırmanı bilməniz ona görə yaxşıdır ki, səhərsi gün hansısa bir iş görüşməsinə getdiyiniz zaman sizdən rekursiv proqramlaşdırmanın nə olduğunu soruşanda siz bunu cavab verəsiniz ki, bu da sizin peşəkar olduğunuzu göstərmiş olsun. Ona görə də keçirilən hər mövzunu mənimsəməyiniz vacibdir. Yəni, lazımsız mövzu yoxdur. Davam edək dərsimizə. İndi for döngüsü, yəni ağzımıza da dediyimiz kimi for döngüdür. For döngüsünü, indi gəlin bir for döngüsü yazım mən və həmin o for döngüsünün necə işlədiyini öyrənək. For yazıram, hələlik yazacağım, daha sonra isə izah eləyəcəm. Yazıram var, i misal üçün bərabərdir 0, i kiçikdir misal üçün 4, daha sonra i plus plus. Bu döngü bu şəkildə yazılır. İndi deyək görək bu niyə belə yazılır onu anlayaq. For döngüsünün özünün xüsusi bir dəyişəni olur. Həmin dəyişəni də biz mötərizənin içərisində, for döngüsünün içərisində mötərizə açmışıq və var i bərabərdir 0 yazmışam. Və mən artıq buradan for dəyişəninin, for döngüsünün özünün dəyişənini declare eləyirəm. Və bu for döngüsünün dəyişəni i olmuş olur. İkinci, daha sonra nöqtə virgül yazıram. Deyirəm ki, i kiçikdir 5. Yəni ki, bu döngü i kiçikdir 5 olana kimi davam eləyəcək və deyirəm ki, hər dəfədə döngü bir vahid keçdikdən sonra bir dəfə keçdikdən sonra i-nin qiyməti bir vahid artsın. Bu hissənin açılımı o deməkdir. İndi gəlin bir şeylər yazaq. Misal üçün yazıram ki, document.write salam. Gördüyünüz kimi 1, 2, 3, 4, 5 dəfə salamı yazdırdı. İndi gəlin bir axırına bir təqi ataq bunun. Gördüyünüz kimi yazdırdı bunları. Yəni, nədir? Gəldi, i-nin qiyməti ilk başlarda 0 olur. Gəldi, bu document write elədi. İçəridəki işi gördü. i-nin qiyməti bir vahid artdı. Sonra gəldi, yenə bu işi gördü. Yenə bir vahid artdı və belə arta getdi ta ki bu 5-dən kiçik olduğu müddət artıq 5-ə bərabər olduğu zaman döngü dayanmış olur. Yəni bu şəkildə davam edir. İndi gəlin bura bərabərlik şərti qoyum. Gördüyünüz kimi 1, 2, 3, 4, 5, 6 dəfə bunu yazdırdı. Nəyə görə? Çünki burada i-nin qiyməti 0-dır. İndi mən bunu dəyişsəm bu i-yə siz istənilən qiyməti verə bilərsiniz. Mən götürsəm buna 1 yazsam, yenə 5 eləyəcək. Yəni, bunu istədiyiniz qiymətdən bu dəyişən qiymətini başlada bilərsiniz. İndi burada i plus plus qoymuşam. Bu ifadə, i plus plus ifadəsi i bərabərdir. I plus 1 ilə ekvivalentdir. Yəni ki, ha bunu yazmışsınız, ya da bunu yazmışsınız, fərqi yoxdur. Davam eləyək. i plus plus yazmışıq. i-nin qiymətini minus minus eləyərək də kiçildə də bilərik. Necə kiçildəcəm? i minus minus isə bir vahid bunu aşağı salmış olur hər döngüdə qiymətini. İndi mən buna başlanğıc üçün 10 deyim məsələn və deyirəm ki 10 i böyükdür 6 olana dək bu döngü davam eləsin. Gördüyünüz kimi 4 dəfə bunu yazdırdı. Hər dəfəsində də i-nin qiyməti bir vahid azaldı. İndi mən bunu əyani bir şəkildə göstərmək istəyirəm. Bunun üçün dinləyəcəm. Bu document write-da salam bir yarı silirəm və bura i yazıram. Bu document write-ın içərisində i yazdığım zaman bu hər döngüdə, hər bir vahid döndüyü zaman i-ni ekrana yazdıracaq. Baxaq.
Gördüyünüz kimi, gəlin bunun axırına bir dənə də bir atım. 10, 9, 8, 7. Artıq mən burada 6-dan böyükdür şərtini verdiyim üçün 6-nı bura yazdırmadı. Çünki biz burada bərabərlik şərtini verməmişik. Əgər mən i bərabər böyükdür bərabərdir 6 yazsaydım, bu burada gördüyünüz kimi altında yazırdı. Burada da gördüyünüz kimi bu şəkildə geriyə getmiş oldu. Bu for döngüləri ümumiyyətlə arraylərlə işləmək üçün çox əla bir döngüdür. Yəni əla bir vasitədir. Arraylərlə rahat işləməyimizi təşkil edir. İndi gəlin bir array yazaq və həmin arraydə bu if-dən istifadə, üzr istəyirəm, for-dan istifadə eləyək. İndi yazın bir array, ölkələr olsun. Bu da olsun Azərbaycan, Türkiyə, Rusiya, ABŞ, Kanada, Belçika, Birləşmiş Krallıq, nə bilim, başqa nə yazaq? Tunis yazaq, Çin yazaq. Bu şəkildə davam eləsin. Yəni. Bu bizim arrayimizdir. Deyirəm ki, indi mən istəyirəm ki, bu ölkələrin içərisində olan, ölkələr arrayin içərisində olan bütün qiymətləri çap elətdirim. Bunun üçün nə edəcəm? Bunun üçün də for-dan istifadə eləyirəm. Yazıram ki, for bunu yəni özüm yazım əlinə. Yazaq ki, for var i bərabərdir 0, i kiçikdir, nə bilim, hələlik 10 yazaq, i plus plus. Və bunun da içərisində deyirəm ki, document .write ölkələrin i-inci elementi. Yəni ki, bu 0-dan başlayacaq. 0 olduğu zaman gətirib Azərbaycan i-ni qoyacaq bunun yerinə. Gələcək ölkələrdən i-inci elementi tapacaq. I-nin qiyməti ilk başda 0-dır. Gələcək Azərbaycanı yazdıracaq. 1 olduğu zaman Türkiyəni, 2 Rusiya, 3 ABŞ. Bu şəkildə bir-bir yazdıracaq bunları. Yoxlayaq. Gördüyünüz kimi, indi gəlin buna biz bir dənə bir yarataq. BR. Aha, davam elədi. Burada gördüyünüz kimi lap axırda undefined verdi. Nəyə görə verdi? Bu hesablayaq bunu indi biz. Azərbaycan 0-dır. 1, 2, 3, 4, 5, 6, 7, 8. Dövrə 8-ə gəldi. 8-ci indeks artıq 9, i-nin qiyməti 9 olduğu zaman və bura yazıb ölkələr i-nin qiyməti yerinə də 9 qoyduğumuz zaman burada 9 indeksinə sahib olan bir element olmadığı üçün o bizə undefined qaytarır. Yəni ki, belə bir nəticə tapılmadı, rast gəlinmədi bu mənada. Ümumiyyətlə həm də əgər mən hardan bilirəm ki, bu əgər mən istəyirəmsə bütün adların yazdırım bunların, bütün bu qiymətləri yazdırım. Mən məcbur deyiləm ki, oturum bir-bir bu arrayin elementlərinin indekslərini hesablayam, sonra buraya yazam. Bunun da bir çarəsi var. Bunun üçün mən burada dəyişənimizin, yəni arrayimizin adını yazıram. Yazıram ölkələr .length. Burada gördüyünüz kimi mötərizədən istifadə etmirəm. Sadəcə olaraq length yazıram. Bu da bunun uzunluğunu bizə qaytarmış olacaq. İndi gəlin yoxlayaq. Gördüyünüz kimi Azərbaycan, Türkiyə, Rusiya, ABŞ, Kanada, Belçika, Birləşmiş Krallıq, Tunis, Çin bunları qaytarmış oldu. Yəni bərabərdir şərtini versəydim, bu yenə undefined qaytardı. Çünki gəlin bu ölkələr length'i mən ayrıca olaraq hesablatdırım burada. Ona görə üzr istəyirəm, yazdırım bunu. Document, write. Gördüyünüz kimi bizə 9 qaytardı. Bizdə də artıq indekslə hesablayanda ən axırıncı elementin
indeksi 8-dir. 9 yoxdur. Ona görə də mən burada bərabərlik şərti verdiyim zaman bu 9 qiymətini alır, i-nin qiyməti 9 olur və gətirib burada i-nin yerinə 9-u yazdığı zaman bu burada 9-u tapa bilmədiyi üçün bizə yenə undefined qaytarır. Ona görə də mən nə edəcəm? Götürəcəm burada bu bərabərlik şərtini siləcəm və ölkələr length'i yerinə qaytaracağam. Gördüyünüz kimi bu bütün adları bir-bir yazdırdı. Bugün biz for döngüsünü öyrəndik və gördük ki, həqiqətən də for döngüsü arraylərlə işləməkdə necə bizə asanlıq təmin eləyir. Bugünlük məndən bu qədər. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın.